Prezident İlham Əliyevin səfərləri, görüşləri, iştirak etdiyi açılışlardan demək olar ki, hər gün xəbərlər hazırlayırıq. Bu xəbərlərin məzmununa nəzər salanda dövlət başçısının faktiki olaraq istirayətsiz işlədiyi həqiqəti üzə çıxır. Təkcə may ayına diqqət edək. Söhbət o aydan gedir ki, 31 gününün 14-ü qeyri-iş günü olub. Amma Prezident İlham Əliyev bu ay Naxtəvan Muxtar Respublikasına eləcə də 2 dəfə işğaldan azad edilmiş ərazilərə, Şuşa və Ağdamda səfər edib. Bakıda onlarla artıq görüş keçirib, onlarla tədbirə qatılıb. Bizim monitorinqin apardığımız təkcə may oldu. Amma digər ayları da təftiş eləsək, eyni mənzərə ilə qarşılaşarıq. Mənzərə ondan ibarətdir ki, dövlət başçısı yorulmadan İsrailisi çalışır. Təbii ki, prezidentin iş qrafikindən danışanda Ötən bir il ərzində hansı gərgin dövrlərdən keçdiyimizi də göz ardı etməməliyik. Əvvəla 2020-ci ilin 1-ci rüblünün sonlarından Azərbaycanı ayağa çaxan və sürətlə yayılmağa başlayan koronavirus pandemiyası. Vəziyyət kifayət qədər qorxulu idi. Hər gün hamımız koronavirusa yolxanların, bu xəstəlikdən dünyasını dəyişənlərin sayını gözləyirdik. Özümüzün, yaxınlarımızın həyati üçün narahat idik. Bu vəziyyətdə həm insanların sağlamlığının qorunması, həm də məcburən əl atılan qapanmaların ölkə iqtisadiyatına təsirləri minumendrilməsi çox çətin vəzifə idi. Bu vəzifənin icrasında hökumətin işinə birbaşa nəzarət, vəziyyətdən çıxış yollarının tapılması prosesinə rəhbərlik isə birbaşa prezident edirdi. İyul ayında Tovuz istiqamətində Ermənistanın təxribatı ilə üzləşdik. Hücumlara operativ reaksiya vermək, düşməni susturmaq lazım idi. Bu dəfədə ən məsuliyyətli vəzifə həm prezident kimi siyasi meydanda, həm də ali başkomandan kimi hərbi meydanda İlham Əliyevdə idi diplomatiyada ya da hərbi təxirdə xırda bir yanlışlıq Azərbaycan üçün ağır nəticələrə səbəb ola bilərdi. Bu ağır günlərdə də dövlət başçısı istirahət bilmədən vəzifəsinin başında oldu. Nəhayət 2020-ci ilin sentyabrı vətən müharibəsinin başlaması. Tovuz döyüşləri müəyyən mənada lokal ildisə, vətən müharibəsi bütün cəbhə boyu aparılırdı. Üstəlik, müharibə dövründə düşmən Azərbaycanın şəhər və rayonlarını raşet atəşinə tutmaqla ölkə əhalisində panika yaratmağa çalışırdı. Bunun da üstünə gələk beynəlxalq təzyiqləri. Bir ölkə rəhbəri üçün bundan böyük sınaq ola bilməz və prezident İlham Əliyev həm bir sərkərdə, həm də siyasi lider kimi bu sınaqdan özü də canlı çıx çıxdı. Ölkəmizi də qələbəyə şərəflə daşıdı. Sədalandıqların, baş verənlərin yalnız bir hissəsidir. Baş verənləri, üzləşdiyimiz sınaqların hamısını saymaq üçün də, dinləmək üçün də xeyli vaxta ehtiyac var. Beləcə vaxtın imkan verdiyi qədər prezidentin gəlgin iş qrafikinə nəzarət salmağa çalışdıq. Bu sir deyil. Bizim prezidentin iş rəhbəri ilə verdiyimiz xəbərlərin cəmidir.